Ayrı TV'nin Süynova bacıları verilişi Şairə Nazilə Səfərlinin evinə qonaq olub. Verilişin aparıcıları Ülviyə Əliyeva və Xuraman Əlizadənin qapıda qarşılayan şairə qonaqlarına sobada balıq hazırlayır. Yemək pişirmə əsnasında maraqlı söhbət yaşanır. Qaynananın yanında qalan gəlin özünə status qazanır. Qaynananın nəyinə lazımdır? Əsəblərini korlasın. Qaynana illərdir bilirsiz niyə yaman olub? Çünki qaynananın artıq səbri daşıb. Gəlinin nə vecinədir? Cehizi ata, evi qaynata, qızılları isə qaynana alır. Yığıb gətiriblər, geyinib olub gəlin. Bəs bunu saxlamaq, bu artıq keçməli olduğun məktəbdir. Aparıcı Ülviyənin nəvə istəyirsən sualına Nazilə Səfərli təcrübələndirən cavab verib. Dəlidən doğru xəbər. Bir baxarsız ana olacağam. Nənə yox. Həyatda hər şey ola bilər.